Bugün ədəd bölməsindən qarışıq test izahlarına baxacağıq. Yəni, ardıcıl olunmayacaq qarışıq şəkildə. Birinci suala baxaq. Hansı cümlədə deyir ədəd var? A variantında tez gəl gecikirik. Bu ədəd deyil, zərfdir. Arif kitabı yerinə qoy. Burada feildir, qoy. Sən də sevdada növbətçisiniz. Burada bağlayıcıdır. E variantında sevil tək qayıtdı. Burada da zərfdir. Doğru cavabımız D variantı olacaq. Diver cevabını ne durmuşsan? Burada D kuvvetlendirici ədatdır. Məsələn, burada arzu ədatı deyir. Arzu ədatı bilirik ki, kaş, məsələn, arzu ədatları burada qalmışdıq. Deməli, arzu ədatı işlənmiş cümlə burada deməli, Y variantı olacaq. Kaş ki, düşməyəydim bu sayılara. Bilirik ki, arzu ədatları kaş ki, gərək, barı, tək ibarə gərək bu şəkildə ifadə olunur. Doğru cavabımız 3-də Y variantı olacaq. Məsələn, əmr ədatı da var burada. Əmr ədatı 5-ci sualın cavabı olacaq. A variantı. Qoy narazılıq olmasın. Əmr ədatlarına da di, bax, gör, qoy, gəl. Bu şəkildə əmr ədatlarıdır. Biri ədatdır. Əgər, gahəm, bəs sual ədatıdır. D variantı. Baxaq, bu şəkildə işlədik. Hansı cümlədə ədad işləmir? Bilğıncığa qonşu məktəbində gələnlər var idi. Burada də bağlayıcıdır, elə cavab A variantı. Dayan, mən də bir kəlmə deyim də. Bax, bu sondakı də nədir? Qüvvətləndirici ədaddır. Tək həmişə sən gələsən. Burada da nədir? Arzu ədatıdır. Məgər sual ədatıdır. Mi, bax, sondakı mi sual ədatıdır. Deməli, ədad işlənməyən hansı olur? A variantı olur. Məsələn, baxaq bura. Cümlələrdən birində tək sözü ədad kimi işlənmişdir. Səlim Aliyan təki o evdə tək etmişdir. Pəhlavan təki. Bax, burada deyir, tək o bu işi bacara bilərdi. Burada da ədad. Məhdudlaşdırıcı ədaddır. Tək. Yəni, tək o iş, bu işi o bacarırdı da, başqası bacarmırdı. Məhdudlaşdırıcı ədaddır. Bax, evdə tək qalmaq. Burada nədir? Zərfdir. Səlim Aliyanın tək övladıdır. Burada nədir? Sifətdir. Tək getmişdi. Yəni, zərfdir. Pəhlavan tək burada da bənzətmə qoşmasıdır. Sözə bitişik yazılan ədatlar hansılardır? Sana, mı, 5-6 deyil, C variantı. Baxaq 16-ya. Bəli, bu işin ötəsində sən görə bilərsən, Abbas Qulubəy cümləsində ədatın hansı təsdiq ədatı işlənmişdir? Bəli, hə, bunlar təsdiq ədatlardır. Cümlənin birində düz sözü ədad kimi işlənmişdir. İsti çörəklər təmiz süfrəsini düz qoy soyusun. Burada yoxdur. Düz vaxtına gəl, düz yazmışdı. Düz yol görən bu idi. Bu düz əlavanlı deyib budur. Y variantıdır. Məsələn, isti çörəklər təmiz süfrəsini düz. Burada nədir? Feil şəklindədir. Bu düz, məsələn, mil düzü, muğan düzü burada isim şəklindədir. C variantında düz yol yenə sifətdir. D variantında düz yazmışdı, zərfdir. Sən görüşə düz vaxtında gəlmişdi. Bu da, deməli, dəqiqləşdirici ədatdır. Doğru cavabımız burada Y variantı olur. Baxaq, 19-a nümunədə altında xətt çəkilmişsiniz, hansı nitq səsinə aiddir? Dalğalanır, çalxalanır, günə baxan zəmisi, çatışmır bu dənizin yalnız bəyaz gəmisi. Burada yalnız nə olur? Məhdudlaşdırıcı ədatda. Yəni, başqa gəmilər yox, yalnız bəyaz gəmi. Yəni, məhdudlaşdırıcı ədat olur. Doğru cavab Y variantı olur. Məsələn, bax, burada D işlənib. Bayaq, desəm, buradaydı. D əmr ədatıdır. Yəni, doğru cavabımız D variantı olacaq. Baxaq 23-ə. Altına xəçə kimi sözlərdən biri ədat deyil. Qoy gəlsin, əylənim, gülüşək. Burada əmr ədatıdır. Qoy var olsun, elim varı. Burada da əmr ədatıdır. Necə gözəl havadır. Nizamiyə bax, Füzuliyə bax. Bax, buradakı bax. Feildir, adi feildir. Yəni, ədat deyil. Axı necə kef çəkməli əyyam idi. Burada ədatdır. Nizamiyə baxdakı bax, feildir. Yəni, ədat deyil. Bizdə də elə ədat olmayan soruşur. Doğru cavab 23-dən D variantıdır. Cərcələrin birində ədatın məna növləri verilmişdir. Bax, qarşılaşdırma bağlayıcıda çıxdıq. Bənzətmə, müqayisə, bu qoşmada çıxdıq. Doğru cavabımız C variantı, dəqiqləşdirici ədad, arzu ədatı, əmr ədatı və sual ədatı, C variantı.
Hansı cümlədə ki ədad kimi işlənib, ümumiyyətli baxıb doğru işarələr buraxılmışdır. Elə söz danış ki, utanmayasan burada deyil. Sən ki belə deyildin, bax buradadır. Sən ki belə deyildin, mən ki belə deyildin. Belə cümlələrdə ki ədad olur. Əgər ki özündən sonra bağlayıcı tələb eləyəndə burada, yəni vergül tələb eləyəndə burada bağlayıcı olur. Məsələn, atalar deyib ki, vergül, burada nə olur? Bağlayıcı. Amma Y variantında ədad kimi işlənib. 29-a məsələn baxaq. Cümlələrin birində təkcə sözü ədad kimi işlədilmişdir. Zümrüd xanım bu yol böyük təkcə yaşayırdı. Təkcə sən yoxsan. Bax burada məhdudlaşdırıcı ədad olur. Yəni təkcə sən deyilsən də başqaları da var. Burada təkcə məhdudlaşdırıcı ədad olur. B variantıdır. Burada təkcə çinar, təkcə oturmuşdu zərf, təkcə yaşayırdı yenə zərf. Təkcə dayanmışdı, yenə zərf. Təkcə çinarda da sifət. Deməli, nə olur burada? Təkcə sən yoxsan da ədat olur. Məhdudlaşdırıcı ədat. 3-də qatın hansı məna növləri işlənmişdir? Baxaq. Mənim nə dərdim var, təki sən yaşa. Təki nədir? Arzu ədatı. Of qacar vicdanın döndü mü ya daşa? Döndü müdəki mü sual ədatıdır. Deməli, bir arzu, bir sual işlənib. 31-ci cavabı olacaq Y variantı. Nə sözü hansı cümlədə ədat kimi işlənmişdir? Baxmaqda nə ürək, nə göz doyardı. O nə dinir, nə düşər yurdu, getmiş bilginin payına. Nə düşər, burada da deyil. Bahar gəldi, nə gəldi? Burada deyil, C variantı da 32-də. Deməli, burada necə tapırıq? Səltənət nə dönür, nə də tərpənir? Burada nə, nə də inkar bağlayıcısıdır. Bizdə ədatı soruşur, deməli, A variantı deyil. Baxmaqda nə ürək, nə gözləyərdir. Burada da yenə bağlayıcıdır. Bahar gəldi, nə gəldi? Doğru cavabımız C-dir. Nə dinir, nə də danışırdı. D-də də inkar bağlayıcıdır. Y-də nə düşər? Yəni, burada isim kimi işlənib. Yurdu getmiş bir yigidin payına. Nə düşər? Burada artıq isim kimi işlənib. Deməli, doğru cavabımız nə olacaq? C variantı olacaq. 34-də baxaq. Cümlənin birində kişi ədat kimi işlənmişdir. Çəpəki baxışla elə danış ki, sən ki. Yenə bax, bu əvvəlki sual vardı burada. Sən ki belə deyildi. Bax, 34 bu qaydada da. Sən ki həmişə onu tərifləyirdin. Demə 34-ün cavabı B-dir. Bundan izah elədik. Buna baxaq. Cümlələrin birində iki ədad işlənmişdir. Bu xalını təkcə sən toxumsan. Burada bir dənə işlənib təkcə. Gör nə gözəl havadır. Burada işlənib bax. Gör əmr ədatıdır. Nə gözəl. Burada qüvvətləndirici ədatdır. Deməli, iki dənə ədad işlənib. B variantıdır. Burada gözləyəcək, gələcək mi? Burada deməli, sual ədatı şəklində işlədilib. Bir dənədir. Belə sözə lap adamın ürəyini açır. Lap bir dənə var, qüvvətləndirici ədatdır. O necə adamdır? Burada heç ədat yoxdur. Yəni, necə burada ədat deyil. Deməli, burada 35-ci cavabı oldu. B variantı. Gör, əmr ədatı, bir dənə qüvvətləndirici ədat. Baxaq, ədatlar hansı cümlədə işlənmişdir? 38-ə. Şair, gəl aldanma dünya varına. Gəl burada əmr ədatıdır. Bir də, burada saxlayıq bir də. Yoxdur bu torpaqda sizin tək şair. Buradakı tək deməli qoşmadır. Bu çıxdı. Kaş ki tapşırığı vaxtına yerinə yetirərdim. Burada kaş arzu ədatdır. 1-3. Bəh-bəh nidadır. Sevinc bildirən nidadır. Mən ki bütün qaylara əməl edirəm. Burada da ədat var. Deməli doğru cavabımız 1-3-5 B variantı. Burada məsələn baxaq 41-ə. Çünki dadə ədatı ilə bəzən dadə bağlayıcısının yerləri qarışıq salınır. Burada deyir cümlələrin hansına də ədat kimi işlənib. Yağış yağsa da, yağmasa da arxlar təmizlənməlidir. Burada bağlayıcıdır. Şəhərdə bir necə rançılıq duyulurdu. Burada də bir şey yazılıbsa, deməli yer, yerlik şəkildisidir. Yəni ismi yerlik alınan şəkildisidir burada də. Onda sən hələ uşaq olardın. Burada da deyil, gedək də nə durmusan. Bax, buradakı də, deməli, qüvvətləndirici ədatdır. Gedək də nə durmusan. Buradakı də qüvvətləndirici ədatdır. Ümumiyyətlə, ədatın xarakterizə edən xüsusiyyətlərdən biri ondan ibarətdir ki,
Ədad cümlədə sadəcə intonasiyanın deməli artırılmasına və fikrin daha təsirli şəkildə ifadə olunmasına xidmət edir. Yəni biz ədada gəl cümlədən çıxarsaq cümlənin məzmunu heç bir xəlal gəlməyəcək. Sadəcə cümlədə deməli əsas təsirlik azalacaq. Burada gedək də nə durmuş? İndi dəni çıxardaq. Gedək nə durmusan? Yəni heç bir məna dəyişmədi. Sadəcə olaraq təsirlilik azalmış oldu. Kənd də, şəhər də bu işdən kənarda qalmaq istəmir. Burada yenə bağlayıcı şəklindədir. Deməli, doğru cavabımız D variantı olacaq. Baxaq 42-yə. Elə sözü hansı cümlədə ədaddır? Hey, deyirəm ki, elə olmaz. Eşitmək istəmir. Burada elə olmaz, deməli, ədad şəklində deyil. Ədad, deməli, əsas qüvvətləndirməlidir cümləni. Müəllim elə uşaqları həmişə fərqləndirərdi. Burada da deyil, elə uşaq. Yəni, əvəzliş sifət əvəz eləyib burada. Onu elə bir yuxudan oyatdılar. Burada deyil. Eləsi gərək geri qayda idi. Elə içəri girmişdi ki, bayırdan güclü şaqqıltı səsi gəldi. Yəni, buradadır. Gəlin də buradan eləni çıxardaq cümlədən. İçəri girmişdi ki, bayırdan güclü şaqqıltı səsi gəldi. Cümlədə heç bir dəyişiklik baş verməz. Sadəcə olaraq məna çaları azaldı. İndi eləni yenidən qaytaraq cümləyə. Elə içəri girmişdi və ya eləcə içəri girmişdi ki, bu cümlələrdə elə ədat olur. Deməli, 42-ci cavabı Y variantı. Bundan bayaq işlədik, ədatlar bitişi yazılır. M, sana, cav. Doğru cavab 43-sə Y-dir. Məsələn, 45-ə baxaq. Məntiqi ardıcıllığı gözləməklə ədatlardan ibarət cərgəni tamamlayın. Məntiqi ardıcıllıq var. Məcər, bəs, mı? Deməli, bu ədatlar hansı məna növünə görə birləşdirən xüsusiyyət nədir? Hər üçü sual ədatıdır. Deməli, növbədəki ədat da sual ədat olmalıdır, yəni B variantı. Burada da məsələn, dey, qoy, gör, bax, hamısı əmr ədatıdır. Deməli, biz əmr ədatı qoymalıyıq, A variantı. Nümunələrdən birində nə ədat kimi işlənmişdir? 48-də doğru cavab ilə A variantı olur. Nə gözəldir dağ döşündə bulaqlar. Burada deməli, cümlədə intonasiyanı artırmağa xidmət edir. Nə gözəldir? Burada ədatdır. Lamiyə, bu barədə nə bilirsən? Burada ismə əvəz edib, məsələn, Lamiyə bir neçə bir şey bilə bilər. Burada ədat deyil. Eldar nə dindi, nə danışdı? Burada bağlayıcıdır. Xəstə nə söylədiyini özü də bilmirdi. Burada da isimdir. Sən buna nə deyirsən, burada da isimdir. Deməli, doğru cavabımız nə olacaq? A variantı olacaq. Hansı cümlədə iki ədat var? Bundan bayaq işləmişdik. Məsələn, 50-də. Lapağını çıxartdın ki, D variantıdır. Lap qüvvətləndirici ədatdır. 2-də bu da sual ədatıdır. Lapağını çıxartdın ki, burada lap qüvvətləndirici, 2 sual ədatdır. Deməli, 2 dənə ədat var. Doğru cavabımız 50-də D variantıdır. Cümlələrdən birində sual ədatı işlənmişdi. Dönəcək kimi yuvasına bax. Mi sual ədatıdır. Deməli, doğru cavabımız 52-də D variantıdır. Sadalanan xüsusiyyətlər hansı köməkçinin ikisəsinə aid edilir? Cümlədə fişin təsir ifadə olmasına kömək edir. Birinci ədata daha çox yaxındır. Sual, arzu, xayiş yenə ədatdır. Cümlədən çıxarda məna dəyişiklik baş vermədi. Məna cavabımız ədatdır. Verilən içəsinin ədatı mənaca hansı növünə aid tünümünə yoxdur. Bax, sana nə deyim? Gəlsənə, geçsənə, əmr ədatıdır. Deməli, əmr var. Təki, arzudur. Əsl, dəqiqləşdiricidir. Bəli, təsdiq. Deməli, sual ədatı yoxdur. B variantı. Gəlin, bir dənə vergül işlənməsindən işləyək. Hansı cümlədə vergül işlənməsi ədatla bağlıdır? Deməli, vergül işlənməsi, yəni ədata görə vergül qoyulub. Deməli, ədatlarda vergül işlənməsi qaydasına görə, deməli, bəli, xeyir, hə, yox ədatlarından son, ümumiyyətlə, bəli, xeyir, hə, yox ədatları cümlədə vergüllə ayırır. Yəni, əsas ədatlarda vergül işlənməsi qaydası bundan ibarətdir. Bir də ki, sual ədatları cümlədə işlənəndə, məsələn, cümlənin sonunda sual işarəsi qoyulur. Məsələn, bəs gəlməyəcəkdir. Burada cümlənin sonunda sual işarəsi qoyulur, çünki bəs burada sual ədatıdır. İndi əli seçdə deyir ki, hansı cümlədə vergül işlənməsi ədatla bağlıdır. Məsələn, bax, D variantıdır. Xeyr, ayağım Təbrizə dəyməyib. Burada xeyr, deməli, inkarlıq bildirir, yəni ədatdır və cümlədən vergüllə ayırır. Buna görə də doğru cavabımız D variantı olacaq.
Hansı cümlədəki səhv ədatın yazılışı ilə bağlıdır? Səhv ədat 60-da təbii ki A olacaq. Mi deməli ayrı yazılır. Sən demi kitabxanadan. Çünki nəyə görə ayrı yazılır? Mən bundan əvvəlki testdə demişdim ki, mi cümlədə sözə bitişik şəkil yazılır. Amma mi-nin belə bir qaydası var ki, əgər mi ədatı da də bağlayıcıdan sonra işləndikdə ayrı yazılır. Bax burada də bağlayıcıdır. Ona görə mi ayrı yazılmalıdır. Doğru cavabımız A variantı olacaq. 62. Hansı cümlədə ədat işlənmişdir? Bu işi ancaq sən görə bilərsən. Bax burada bağlayıcı deyil. İndi çıxardaq ancağı bu işi sən görə bilərsən. Burada heç bir dəyişiklik baş vermədi. Ancaq sən görə bilərsən deyir. Artıq nə olur? Məhdudlaşdırıcı ədat olur. Yəni bir dənə sən görə bilərsən. Məhdudlaşdırır bu işin görmə neçə nəfərdən görülməsi məhdudlaşdırır. 1. Burada artıq bağlayıcıdır. Qarşılaşdırma bağlayıcı. Kənarda tək dayanıb gəlib bir dənə baxırdı. Bu da deyir təkcə sənə cümanım gəlir ay oğul. Bax burada da 1 4 təkcə sənə. Yəni bu nədir artıq məhdudlaşdırıcı ədatdır. Yəni başqa heç kimə gümanım yoxdur, ancaq sənə var. 1 4 Bir sənin yolunu seçdim bu dünyada. 62-də D variantı olur elə. Təkcə bir də bir sənin yolunu seçdim. Burada da yenə məhdudlaşdırıcı ədat olur. Yəni başqasının yolunu seçmədim də bir sənin yolunu seçdim. 1 4 5 Dağa aşan kimi gözəl mənzərə rast gəldik. Burada da deyil. Deməli 1 4 5 D variantı olur. Baxaq. Altına xətt çəkilmiş hansı sözlər bütövlüklə ədat kimi işlənmişdir? Gəlsənə bugün kitabxanaya getməyək. 64-də. Burada var. Gəlsənə bugün kitabxanaya getməyək. Burada nə kimi işlənib? Əmr ədatı kimi işlənib. Qoysana biraz dincələk. Burada da var.